Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova Fransa səfirinin Rusiya Xarici İşlər Nazirliyinə çağrıldığını bildirib. RTV Rusiya kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Xarkovda fransız muzluların dislokasiya məntəqəsinin vurulmasından sonra səfir Xarici İşlər Nazirliyinə çatdırılıb. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bildirib ki, bundan əvvəl Rusiya ordusu Xarkovda yerləşən fransız muzlularından ibarət qruplaşmanın yerləşdiyi müvəqqəti dislokasiya məntəqəsini vurub. Zərbə nəticəsində çoxlu sayda fransız, o cümlədən digər ölkələrdən olan muzlular həlak olublar.